Fevralın 2-sində Qızılağac Milli Parkında Ümumdünya Su Bataqlıq Əraziləri Gününə həsr olunan tədbir keçirilib. Tədbirdə çıxış edən Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması və Xüsusi Mühafizə olunan Təbiət Ərazilərinin İnkişafı Departamentinin sektor müdiri Rəşad Allahverdiyev bildirib ki, ölkəmiz Ramsar ərazilərinə görə özünə məxsus yer tutur. Respublikamızda sahəsi 200 min hektardan çox olan su bataqlıq əraziləri mövcuddur ki, onların da əksəriyyəti öz nadir və zəngin bioloji müxtəliflik komponentlərinə görə əvəz olunmazdır. Sahəsi 1000 hektardan böyük olan su bataqlıq ərazilərinin sayı isə 17-yə yaxındır. Qızılağac, Ağgöl və Şirvan Milli Parkları, Mahmudçala, Hacı Qabul Gölləri, Kür çayının deltası, Sarısu, Dəvəçi Limanı və Xəzərin sahil boyu hissələri belə ərazilərə aid. Həmin ərazilərə qışlama və köç mövsümündə yüz minlərlə müxtəlif quş növləri toplanır. Qeyd olunub ki, 1971-ci il fevralın 2-sində İranın Ramsar şəhərində əsasən su quşlarının yaşama yerləri kimi beynəlxalq əhəmiyyəti olan su bataqlıq yerləri haqqında Ramsar konvensiyası imzalanıb. Konvensiya Azərbaycan tərəfindən 2001-ci il iyulun 18-sində ratifikasiya edilib. Ölkəmizdəki Ağgöl və Qızılağac Milli Parkları əsasən su quşlarının yaşama yerləri kimi beynəlxalq əhəmiyyəti olan sulu bataqlıq yerləri haqqında Ramsar konvensiyasının Ramsar siyahısına daxil edilib. Qızılağac Milli Parkı ötən il Prezident İlham Əliyevin sərəncamına əsasən eyni adlı qoruğun bazasında yaradılıb. Bundan başqa respublikamızda olan digər su bataqlıq ərazilərinin Abşeron və Şirvan Milli Parklarının da konvensiyanın siyahısına daxil edilməsi planlaşdırılır. Tədbirdə çıxış edən digər qonaqlar da Milli Parkın fauna və flora nümunələrinin vəhşi təbiətin qorunması istiqamətində rolundan danışıblar. Sonra iştirakçılar yeni yaradılmış Qızılağac Milli Parkının ərazisi ilə tanış olublar. Milli Parkın əməkdaşı Natiq Rzazadə Turizm İnformasiya Mərkəzi haqqında qonaqlara məlumat verib. Daha sonra qonaqlar kiçik Qızılağac körfəzində qışlayan quşları müşahidə ediblər. Aygün Həsənova, Şakir Qurbanov, Əfqan Polatlı, Azərtac.